Axşamınız xeyirli olsun deyirik sizə və bütün izləyicilərə xoş mənalı axşam diləyirik. Ağcabəddən Qalib müəllim. Qalib müəllim, siz məndən Qoç bürcündəsiniz, burada qeyd eləmişsiniz. 18 aprel sizin doğum gününüzdür. 2 gün öncəsi də mənim də 16 aprel. Axşamınız xeyirli olsun, yaxşı ki varsınız. Həyat sizinlə çox gözəldir. Ağcabəddən Qalib. Sintez, uğurlar, təşəkkür edirəm, var olasınız. Gününüz uğurlu olsun, üzünüzdən gülüş əksik olmasın. Ağcabədidən Qalib müəllim, Allah var eləsin sizə. Axşamınız xeyirli olsun, verilişiniz çox gözəldir. Uğurlar arzu edirəm sizə. Ağcabədidən Qalib müəllimdir. Qalib müəllim, həyatınızın qalibi olasınız inşallah. Ağcabədiyə gürültülü, coşqu dolu salamlarımızı göndəririk. Gününüz uğurlu. Bugün könlünüzdən keçən bütün gözəlliklər sizin olsun. Ağcabəddən Qalib müəllim yazır bizim daimi izləyicilərimizdən biri. Çox sağ olun ay Qalib müəllim. Sizin adınız artıq kontakta qeyd olunub. Qalib müəllim. Sabahınız xeyirli olsun yazır. Gününüz uğurlu olsun. Ağcabədidən Qalib müəllim bizim daimi tamaşaçımız yazır. Ellada xanım, sizi ulduzlara oxşadıram. Onlar qədər etkiləyici, cəlb edici və gözəlsiniz. Amma aranızda bir tək fərq var. Onlar milyonlarla, sən isə bir dənəsən. Ağcabədidən Qalib müəllim. Ay aman, bu nə sözlər. İlahi əridim, mən yoxa çıxdım. Təşəkkür edirəm belə gözəl, xoş sözləriniz üçün. Çox sağ ol. Diqqətlə qulaq asıram. Mənalı mesajlar da var. Onda ürəyim açılır. Qalib müəllim kimi. Ondan sonra birinin adını unuttum. Çünki Qalib müəllimin mən çoxdandır onu o yazdığı mesajlara diqqət yetirirəm. Hər bir kanalda çox yaxşı iştirakı var. Maşallah. Cüməniz mübarək. Çox sağ olun. Sizin də həmçinin edilən bütün dualarınız qəbul olsun. Dəyərli Ellada xanım, Allah bu cümə günü bütün xəstələrimizə şəfa versin, sizin də qəlbinizi rahatlıqla bəxş etsin. Yaxşı ki varsınız, Ağcabəddən Qalib müəllim. Təşəkkür edirəm, ay Qalib müəllim, var olasınız. Axşamınız xeyirli olsun, dəyərli və hörmətli Ellada xanım. Sözlərinizdəki səmimiyyəti, duruşunuzdakı zərifliyi və insanlara bəxş etdiyiniz müsbət enerji hər zaman qəlblərə yol tapır. Allah sizi qorusun, qəlbinizə daima rahatlıq, yolunuzu işıq, işinizi bərəkətli etsin. Var olmağınız bizi çox xoşbəxt edir. İnsan üçün gözəl nümunədir. Ağcabəddən Qalib müəllim. Ay var olasınız Qalib müəllim.